Cəbhənin hansı nöqtəsində vəziyyət gərgin idisə, 100% bilmək olardı ki, Çingiz Mustafayev oradadır. Öz sadiq dostu kamerası ilə birlikdə. O bunu atsan qazanmaq, kiməsə dərs vermək, yaxud kimdəsə vətən sevgisi oyatmaq üçün etmirdi. O bunu vətəni Azərbaycanı canından da çox sevdiyi, hətta lazım gələrsə, həyatını belə gözünü qırpmadan bu vətən üçün verə biləcəyini göstərmək üçün edirdi.